Scream. Üç yaşlı bu uşaq Allah kelamını əzbərdən oxuyur. Üç yaşlı Zəhra Hüseyin Bakının Nizami rayonunda yaşayır. O bir yaşından bəri Quran-ı Kerim oxumağı bacarır. Hələ səlis danışmağı belə bacarmayan 3 yaşlı uşaq Quranın 37 surəni əzbərdən bilir. Özü də təcvidli şəkildir. Zəhranın Quran oxumasında və əzbərləməsində əsas işi anası görür. Babası Hacı Hüseyin Ağa kişi də nəvəsinin bu məharətinə sevinir. Anadan olan vaxtdan onun ailəsi Quranla çalınmışdır. Quranın surələri oxunan vaxtı o diqqətlə qulağa asırdı ən körpə vaxtlarında. Artıq bir yaşında olarkən o kiçik surələrdən İxlasdı, Fələqdi, Nasdı, bu surələr əzbər bilirdi. Baba nəvəsinin bu bacarığını Allah vergisi adlandırır. Təzə dil açandan, yəni bu çox inanılası bir şeydir. Allah Teala'nın bəxşidir, əlbəttə Allah'ın bəxşidir ki, bir yaşında üç surəni artıq o əzbər bilirdi. Hansı uşaqlar vaxtı artıq ya ata, ana sözü deyə bilirdi. Ondan sonra 2 yaşında 5-6 surəni, 7-8 surəni öyrəndi. Mountain.